Sabahınız xeyir dəyərli izləyicilərimiz. Bu günləri yeni ilin 4-cü günündə sizinlə bərabəri, əlbəttə ki, Xəzər ailəmizdə, ailəmizin kanalından hər birinizi salamlamaq istəyirəm və eyni zamanda vurğulayacağam ki, bu günləri də bizimlə bərabər düz 2 saat hər şey daxil proqramında mənfir elə olacaqsınız. Bu günləri bacılarımız hələ ki efirdə yoxdur. İnşallah gələn həftənin 1-ci günündən etibarən yenidən bacılarımızı sevən, azərkeşli edən pərəstişkarları hamımız ekran qarşısında rahatlıqla əyləşə bilər. Çünki artıq alışdığınız aparıcılarınız sizinlə bərabər olacaq. İcazənizlə 2 saat ərzində bu 2 günü mənimlə bərabər olacaq. Sonra görə də mən də çalışacağam ki, ən azından həftə içində bu 2 gün ərzində sizə gözəl, nəşəli bir yeni ilə bu havalı efirlər bəxş edir. Çünki mən bugün tək deyiləm, mənimlə bərabər əlbəttə ki, mənim dəyərli dostlarım Cahan qrupu da birlikdədir ki, dostlar, xoş gəlib səfa gətirmişsiniz və Cahanla da bərabər biz bu gündə sizə özəl bir gün bəxş edəcəyik. Amma bir dənə məqam var ki, yadınıza salmaq istəyirəm ki, adətən nə deyirik biz? İt ilini xoşbəxt qarşılırıq, çünki it ili vəfalı bir il olacaq. Axı alışmışıq, insanın ən vəfalı dostlarından at və it hesab olunursa, o zaman unutmuruq ki, xatırlayırsınız filmi Sirlər Xəzinəsində nə deyirdi? Deyir, dəyərli dostunu tanımaq istəyirsənsə, o zaman mütləq olaraq ətrafında olan dostlarının atına və itinə fikir verginə. Çünki insan nə qədər hörmətlə, izzətlə öz vəfalı dostlarına münasibətdə varsa, öz münasibətində əziyyət çəkmirsə, bu o deməkdir ki, artıq sənin də ətrafında ola biləcək güvənli dostların var. Və eyni zamanda deyirəm ki, yeni ildə əlbəttə ki, ən böyük arzulardan biri özümə arzu etmişəm. Bu arzuları elə sizə də arzu etmək istəyirəm. Deyəcəksiniz ki, arzu nədən ibarətdir? Arzu ondan ibarətdir ki, arzu edirəm ki, ətrafınızda o qədər paxıllıqdan çatlayan insanlar olsun. Deyəcəksiniz nəyə görə? Çünki o insanlar sizin uğurlarınızdan çatlayır. Bu isə o deməkdir ki, uğurlarınız bu ildə o qədər bol olsun ki, elə bu qədər bollu, ruzludur ilimizi elə bizimlə bərabər Xəzərimizin kanalından, ailəmizin kanalından izləyəsiniz. Əminəm ki, bizim bayram səhərimizi də izlədiniz, bayram efirimizi də izlədiniz. Çünki 31 günündə, Dünya Azərbaycanlarının həmrəyliyi günündə, yeni ilində biz nə elədik? Biz sizi elə Xəzərimizdə, ailəmizlə bərabər dəvət etdik ki, yeni ili bizimlə bərabər keçirəsiniz. Əminəm ki, bax bu bərabərliyimiz də sizinlə davam edəcək, unutmayacaqsınız. Çünki biz yeni ili mən sizinlə qarşıladıq, dəyərli izləyicilərimiz. Elə bu ili də, ilin sonuna qədər də yenə də sizin üçün çalışacağıq. Əgər çalışırıqsa, bərabər çalışırıq, işləyiriksə, bərabər işləyirik, sevgimizi isə paylaşırıq. Çünki sevgi paylaşdıqca daha gözəldir. Və bu günləri də bizim qonaqlarımız olacaq. Anonslarımızdan artıq bəlli etmişsiniz qonaqlarımız kimdir. Elə deyirəm, bəlkə qısa bir anonsumuza xəbər keçək, görək ki, bugün qonağımız kim olacaq, danışır Xəzərdə yox. Biz elə bugün hər şey daxildə nədən danışacağıq, kiminən danışacağıq və hansı söhbətlərdən bir balaca yeni ilin 4 günündə qeybətləşəcəyik. Ona qədər isə şov xəbərlərimiz var. Aman Allah, bilirsiniz nələr baş verir bu şov biznesdə? Siz bilmirsiniz, xəbərimiz yoxdur, o zaman gəlin elə biz, bizim bu bir axtaran, hər yerdə, hər şeydən xəbəri olan uzun burun bir müxbirimiz var ki, sizin deyir, başınız girməyən yerə onun burnu girəcək və sizə bütün şov biznes xəbərlərini elə hər şey daxildə səhər-səhər məlumat verəcək ailəmizin kanalında. Müğənni Yaşar Yusub yeni mahnısını təqdim edib. Gülə Gülə Gəl adlanan bəstənin müəllifi elə ifaçının özüdür. Mahnının aranjmanı İlkin Valihoğluna aiddir. Yeni ifasını video çarxla birgə təqdim edən Yaşar Yusub rejissor Əhməd Əli ilə işbirliyi qurub. Gülə Gülə Gəl bu ayrılıq bitsin, sevə-sevə gəl düşsən getsin. Müğənni Natəvan Həbibi ilə reper əri Səid Əliyev bir araya gəlib. Boşanma ərəfəsində olan cütlük Xəzər telekanalında bayram çəkilişləri zamanı görüşüblər. Cütlüyün efirdən kənarda səmimi görüntüləri diqqət çəkib. Aparıcı Zaur Kəmal Natəvan və Dadonun qucaqlaşan videosunu lentə alıb. Kadrlardan da görünür ki, cütlük barışıb. Qeyd edək ki, Natəvan əri ilə bir aydır ayrı evlərdə qaldıqlarını və görüşmədiklərini demişdi. Can Bonomo yeni ili İtaliyada qarşılayıb. Müğənni səfərə sevgilisi Öykü Karayel ilə birlikdə gedib. Cütlük havalimanında fotokameralara tuş gəlib. Bir-biri ilə zarafatlaşan Can və Öykü ətrafdakıların baxışlarına əhəmiyyət vermədən öpüşməyə başlayıb. Müğənni Mustafa Ceceli yeni ildə işləmək əvəzinə istirahətə getməyə üstünlük verib. Amerikaya gedən Ceceli həyat yoldaşı ilə birlikdə havalimanında görüntülənib. Sualları cavablandıran Mustafa, gələn təkliflərə baxmayaraq, bayramda səhnəyə çıxmayacam, buna qərar verdim deyib. Müğənni həyat yoldaşı ilə 10 gün Amerikada qalacaq.
müğənni Ebru Gündeş qızı Alara'nın atası Rıza Zərrabla bağlı məlumatları öyrənməməsi üçün evdəki bütün elektron avadanlıqların internet bağlantısını kəsdirib. Müğənni qızının atası haqda yazılanları oxumasını istəmir. Qeyd edək ki, İranla qanunsuz ticarət əlaqələri və korrupsiya səbəbindən Amerikada həbs olunan Rıza Zərrab Ebru'nu aldatdığını etiraf etdikdən sonra qalmaqallar yaşanmışdı. Gündeşin iş adamından boşanacağı deyilsə də, sənətçi hələlik belə bir addım atmayıb. Muazzez abacı Sezen Aksu'ya aid olan 10 mahnının yer aldığı Sezenimin Şarkıları albumunun konsertinə hazırlıqlara başlamışdı. Konsert 2018-ci ilin yanvarında baş tutmalı idi. Muazzez abacı ilə prodüseri DJ Kerimcan Durmazın 14 yanvarda həmin məkanda səhnəyə çıxacağını öyrənib. Murad Yıldırım, Kerimcanın olduğu yerdə Muazzez abacı və Sezen Aksu ola bilməz deyərək proqramı ləğv edib. Müğənni Tarkan yeni il gecəsini Kipr'də keçirib. Müğənni otellərin birində konsert proqramı ilə çıxış edib. Tarkan bunun üçün isə rekord məbləğdə qonorar 1,3 milyon lirə, təxminən 650 min manat alıb. Mərhum müğənni Kayahanın həyat yoldaşı İpək Açar Nişantaşında görüntülənib. Rəfiqəsi ilə alış-veriş edən ifaçı yeni albüm hazırlıqlarında olduğunu bildirib. İpək alış-verişə Kayahanın adını daşıyan, qırmızı, idman üslubunda olan avtomobili ilə çıxıb. Qeyd edək ki, İpək Açar musiqiçi Alper Kömürcü ilə nişanlıdır. Gənc yaşda şöhrət qazanan müğənni Aleyna Tilki kameralardan uzaq tutduğu atası Mehmet Tilki ilə görüntülənib. Mehmet Tilki qızları Aleyna və Ayçanı şam yeməyinə çıxarıb. Xarici dil öyrənmək üçün Amerikaya yollanan Aleyna təhsilini davam etdirdiyini, yeni il üçün Türkiyəyə döndüyünü deyib. Yeni ildə səhnəyə çıxmayacağam. Qarşımda Avropa turnesi var. Hədəfim Amerikada konsert verməkdir. Müğənni Alişan, aktrisa sevgilisi Buse Varol'la şam edib. Cütlüyü məkandan çıxarkən jurnalistlərin suallarını cavablandırıb. Simic olduğu deyilən Alişan, sevgilisinin yanında xəsis olmadığını sübut etmək üçün 250 lirə, təxminən 125 manat xərcləyərək müxbirlərə 20 ədəd lotereya bileti alıb. Satıcıya 50 lirə, təxminən 25 manat əski verən ifaçı, bugün çox pul xərclədim, məndə heç nə qalmadı, biletlər uduşlu olarsa 250 lirəmi geri alacam deyərək bir daha xəsis olduğunu nümayiş etdirir. Bensu Soral ilə Hakan Baş romantik tətilə yollanıb. Yeni il tətilinə yollanan cütlü fotolarını Instagramda paylaşıb. Cütlü birlikdə Avstriyada dincəlir. Dağda yerləşən bir oteldə qalan Bensu və Hakan əyləncəli anlar keçirir. Murad Dalqılıçla Merve Boluğur 2015-ci ildə evlənib, 2 ay əvvəl isə boşanıb. Bu aralar isə Murad Hande Erçellə eşq yaşayır. Bir müddətdir Hande ilə Dalqılıç arasında Merveyə görə söz-söhbət yaşanıb. Müğənni Instagram səhifəsində Boluğurla olan fotolarını silməyib. Hətta toy fotoları da qalıb. Bu hal isə Erçeli narahat edib. Hande fotoları silməsi üçün Murada təzyiq edib. Fahriye Evcen fransız dili dərsləri almağa başlayıb. Aktrisa 2018-ci ilin yayında Parisə gedəcək. Almaniyada doğulub böyüyən Fahriye bu dili də gözəl bilir. O eyni zamanda ingilis dilini də gözəl bilir. İndi isə Evcen İstanbulda yaşayan fransız müəllimdən həftədə 3 dəfə dərs alır. Hətta yayda Parisə kursa gedəcək. Yeşilçam filmlərindən Şişko Nuri kimi tanınan aktyor Sıtqı Sezgin illər sonra müsahibə verib. Nostalji xatirələrdən danışan aktyor qocalar evində yaşayır. 67 yaşlı Sıtqı müasir serialları və filmləri bir o qədər də bəyənmədiyini deyib. Qocalar evi 2009-cu ildə açılıb və açılandan burada yaşayıram. Yeşilçam filmləri ilə indiki filmləri müqayisə etsək, dünyalar qədər fərq var. Yeşilçam filmlərinin mövzusu, təqdimat forması gözəl idi və zövqlə izlənirdi. Bu yaxınlarda əkiz uşaq atası olan müğənni Enrique Iglesias'ın anası Isabel ilk dəfə nəvələrindən danışıb. Rusiyalı tenisçi Anna Kurnikova'nın hamiləliyini hər kəsdən gizlətməsinin səbəbini Isabel belə izah edib. O, öz hamiləliyini çox sakit keçirmək istədi. Anna əsl evdar xanımdır və adi həyat sürməyi sevir. Bu səbəbdən mətbuatda heç bir açıqlama vermədi. Enrique də bu xəbərdən çox sevindi. Nəhayət, körpələr dünyaya gəldi. Qeyd edək ki, 15 ildir birlikdə olan Enrique ilə Anna'nın Nicholas və Lucy adlı bir qız, bir oğlu dünyaya gəlib. Məşhur aktyor Nicolas Cage
26 yaşlı oğlu Weston'a görə çox narahatdır. Weston'a aktrisa Christina Fulton'dan olan övladını görməyə qadağa qoyulub. Nicholas düşünür ki, oğluna vaxtında lazımi qədər vaxt ayırmayıb. O, övladının pis həyat tərzi sürməsində özünü günahlandırır. Keçmiş həyat yoldaşı fiziki təcavüzə məruz qaldığını deyərək məhkəməyə müraciət edib və qalib gəlib. Weston 2018-ci ilin iyununa qədər ailəsinə yaxınlaşa bilməyəcək. O, hətta oğullarını da həftədə bir dəfə başqalarının yanında qısa vaxta görə bilər. Məlumatınız oldu da artıq nələr baş verdi və bu məlumatlardan da siz ilk öncə bildiniz ki, şov biznesdə bu bayramlar ərəfəsində nələr baş verib. Və əlbəttə ki, hər şey daxilin bir adət ənənəsi var ki, və indi hal-hazırda valideynlərimiz ekran qarşısında əyləşib deyir ki, mənim bu körpə balam nə oldu, necə oldu, seçildi, seçilmədi. Elə hər şey daxilin adət ənənələrindən biri də odur ki, ay ərzində 0-6 yaşa qədər uşaqlarınızın foto şəkillərini göndərirsiniz. Bu foto şəkillərin sırasından bir oğlan, bir qızımızı seçirik və ayın qalibi elan edərək onları elə studiyamızda dəyərli dostlarımız sayəsində mükafatlandırırıq. Bu ay ərzində kim qalib oldu, hansı körpə balalarımız qalib oldu, onu əlbəttə ki, gələn həftədən etibarən artıq dəyərli valideynləriniz məlumatınız olacaq. Amma bir məqam var ki, onu nəzərinizə çatdırmaq istəyirəm ki, o məqam birisi nədən ibarətdir? Deyirsiniz ki, nəyə görə mənim balam seçilmədi, nəyə görə başqa bir kəlkəsin balası seçildi? Bir dənə sizdən xahişimiz, tövsiyəmiz ondan ibarətdir ki, zəhmət olmasa şəkil göndərən zaman onu mütləq dərəcədə keyfiyyətli şəkil göndərin, bulanlıq şəkil göndərməyin və xüsusilə 0-6 yaşa qədər körpələrinizin şəkillərini göndərin. 6 yaşdan yuxarı balalarımız təəssüf ki, bizim bu müsabiqəmizdə iştirak edə bilməz. Və gəlin elə görə yanvar ayından etibarən bizə hansı gül balalarımızın şəkillərini valideynlərimiz əziyyət çəkib göndərib. Elə siz də göndərin ki, onların sırasında sizin də balanız olsun və ayın qalibi olaraq siz də seçilmə şansını qazanasınız. İzləyirik, yenidən qayıdırıq, hər şey daxilən. Birazdan başlar. Konuşuyoruz burada. O şimdi Cinderella, özünde Cinderella. Kararlı ama zararlı, hep atarlı bir muamma. Yüzünde maskesiyle gülümsüyor hafifçe. Kıskanırdı görse Mona Lisa. O şimdi Cinderella, özünde Cinderella. Kararlı ama zararlı, hep atarlı bir muamma. Yüzünde maskesiyle gülümsüyor hafifçe.
şey daxildəyik, davam edirik və artıq qonaqlarımızın təqdimatının tam zamanıdır. Bugün biz kiminlə bərabər olacaq, kim bizim üçün özəl ifalarını bəxş edib, özəl bir rəqslər oynayacaq, deyəcək, o kim ola bilər? Əlbəttə ki, Respublikamızın xalq artisti və elə mənim də sevdiyim və eyni zamanda necə ki, vaxtı ikən toylarda ad qoymuşdu deyə və o adı da indiyə qədər də sahib çıxır və hələ də onun toylarla bağlı rekordunu qıra bilməyən ikinci bir müğənni yoxdur. Çünki o, Azərbaycan Respublikasının xalq artisti Səməd Səmədovdur. Gözlər, gözlər, baldı-baldı, gözlər məhri oda saldı. Gözlər, gözlər, baldı-baldı, gözlər məhri oda saldı. Deyirəm də, bu insan ki var, insana deyir demək ehtiyac yoxdur. Çünki ailədə, tərbiyədən görmüşdür ki, kimisə evinə qonaq gələndə şirini ilə gəlirlər. Şirini isə deyir, qoyursan dilivin altına ki, əlbəttə ki, danışığımız da söhbətimiz şirin üzərində olsun. Elə deyilmi, Səməd bəy? İcazə ver söz, sağ olun. Əlbəttə, buyurun. Salam, çox doğma, çox əziz Xəzər tamaşaçıları. Mən sizi bir də, siz başda olmaqla bütün Azərbaycan xalqımızı bir də yeni il münasibəti ilə təbrik edirəm. Can sağlığı, uzun ömür, əsas məsələ. İliniz düşərli olsun, bərəkətli olsun, ruzulu olsun. Amin. Bayramınız mübarək. Əlbəttə ki, bayram təbrikimiz də bizim dəyərli sənətkarımız, xalq artistimiz Səməd Səmədovdan aldıqdan sonra deyirəm ki, musiqi olan yerdə, müğənni olan yerdə bir bu yeri süpürən, toza qərq edən bir özəl rəqqasəmizə də ehtiyacımız var. O rəqqasə ki, rəqs edəndə yalan doğru ayaqlarının altından od püskürür. Bilirsiniz nəyə görə? Çünki hər hansı bir rəqsi ifa edirsə, ona ürəyini, canını qoyur və həmin rəqsi yaşadaraq illərdir boyunca rəqs edərək Hər kəsin deyir, paxıllıq obyektinə çevrilir. Elə deyirəm ki, qoy onun paxıllığını çəkənlər çox olsun. Çünki nə qədər çox paxıllığımızı çəkirlərsə, demək o qədər çox uğur qazanırıq. Uğur qazananda isə bəzilərini qıcıqlandırmağı da bacarırıq. Elə hər kəsin gözündə Fatimə rəqqasə kimi ad qoyan özəl bir rəqqasəmiz gəlsin. Haydi sən oyna, incə bel oynasın. Ağ üzündən üzünə tel oynasın. Haydi sən oyna, incə bel oynasın. Həmdə bu xanım gələndə elə ki, o qeyimini deyir, açır, fırladır, hər yeni silir, süpürür. Amma bununla da bahəm, bəzilərində də qıcıq yaratmağı da bacarır. Yox, Fatimiçka? Sabahın seyir olsun. Hər kəsə salamlayıram. Və təşəkkürüm bildirəm ki, bu cür gözəl insanla bizi birlikdə dəvət etmişsiniz. Həqiqətən də Səməd mənim xətrin dünya qədər istəyirəm. Və əslində çox gözəl, maraqlı sözlər söylədin. Amma paxıl insanlar ilə paxıl olaraq elə qalacaqlar. O qalsında paxıl insanlar olsun ətrafımızda. Onlar özlərini pis edəcəklər. Əsas odur ki, bizim qəlbimizdə o hissləri biz bu vaxta qədər hiss etməmişiksə, elə bundan sonra da hiss etməyək inşallah. Amma bir söz deyəcəm, şəxsən mən onu hər dəfə deyirəm və sevərək deyirəm ki, paxıl insanlar anlamırlar ki, nə qədər mənə şəxsən özümə yaxşılıq eləyirlər. Çünki paxıllığımı çəkəndə gücüm, qüvvətim daha da artır və özümə inamım daha da qüvvətlənir. Onlar onu bilmirlər. Bilsəydilər, vallahi də, billahi də paxıllığımızı çəkməzlər, elə deyilmi? Əslində, doğrudan düz söylürsün ki, insan görə... Yəni, özündə güvəni çox olsun və hiss edəndə ki, onu kimlərsə istəyir ki, o qabağa yox, arxaya getsin, o daha da güclü olub elə qabağa getməlidir. Mən də Fatihanın xətrini niyə istəyirəm? Çünki mənim nəvəm, Fatimə nəvəm bu gözəl xanımın adını daşıyır. Həm də Fatiha artıq neçə illərdir biz dostluq eləyirik, yaş fərqinə baxmayaraq və... Fatimə, gözəl Fatimə həqiqətən profesionaldır, peşəkardır. Bayramın mübarək Fatimə. Sağ ol canım, çox sağ ol. Deyirəm, qız incələ-incələ gedir, o qədər yiyir, içir ki, yəni həqiqəti vurgulayın, bir dənə məclisə düşərsən, Fatimədən çox yemək yiyən yoxdur, amma bu qız kökəlmir ki, kökəlmir də. Nələr edirsən, bilmirəm, birazdan deyir, onu səndən mütləq o xəbərini alacaq. Amma bizim növbəti bir dəyərli dostumuz da var ki, bu oğlan ki, hansı ki, ayağına geyinəcək qızılı çömkəsini yox, qızılı başmağını. O, yəqin ki, film izləmişdiniz də, bizim Zoluşka adında rus cizgi filmi var idi ki, ayaqqabısının birini itirdi. Aman Allah, düşdülərdir elçilər onun dalıcı. İndi mən deyirəm ki, bu oğlan ayaqqabısını itirsə, onun dalıcı elçiliyə düşən olmayacaq. Onun ayaqqabısını axtarmaq istəyəcəklər. Çünki onun ayaqqabısı elə belə ayaqqabılardan deyil, elə bizim zaur demişkən, o ayaqqabını deyir, hər kəs geyinib, onun yerişini yeriyə biləcək yoxsa yox, bunu deyirəm, gələk özündən soruşaq. Çünki elə hal-hazırda papasının gül balası olan Orxan Babazadə gəlir.
Özüme yer tapmaram, aynalara baxmaram. Sensiz necə olaram, sən yanımda olmasan. İnan yata bilmərəm, yuxularda görmərəm. Mən danışıb gülmərəm, sən yanımda olmasan. Gecə mənim yuxumda, əlin olsun ovcumda. Darıxaram rüyanda, sən yanımda olmasan. Şirinlərin şirini deyirəm, mənim ürəyim səni çox sevirəm. Başqa kimə bunu söyləyərəm, sən yanımda olmasan. Şirinlərin şirini deyirəm, mənim ürəyim səni çox sevirəm. Başqa kimə bunu söyləyərəm, sən yanımda olmasan. Günəşin parıltısı, anlamaram mən asan. Sən yanımda olmasan, gecə mənim yuxumda. Əlin olsun ovcumda, darıxaram rüyamda. Sən yanımda olmasan. Şirinlərin şirini deyirəm, mənim ürəyim səni çox sevirəm. Başqa kimə bunu söyləyərəm, sən yanımda olmasan. Şirinlərin şirini deyirəm, mənim ürəyim səni çox sevirəm. Başqa kimə bunu söyləyərəm, sən yanımda olmasan. Səni çox sevirəm, başqa kimə bunu söyləyərəm, sən yanımda olmasan. Şirinlərin şirini deyirəm, mənim ürəyim səni çox sevirəm. Başqa kimə bunu söyləyərəm, sən yanımda olmasan. Sabahınız xeyir olsun. Gənc dolan kafay rəhsanam, papanın gül balası. Papanın müyüm sənin can, papanın gül balası. Gənc dolan kafay rəhsanam, papanın gül balası. Papanın müyüm sənin can, papanın gül balası. Allah deyirəm bütün... Sağlığı versin bu mağdını oxuyub ki bizim üçün. Həmsi salamlayıram, sabahınız xeyir olsun. Təşəkkür edirik, xoş gəlib, səfa gətirmişsən. Deyirəm ki, Allah heç kəsin evini, əlbəttə ki, axsaqqalsız, abiçəksiz etməsin. Masalarımızın deyir, ruzusu da, bərəkəti də, evimizin də ruzusu bizim deyir, valideynlərimizdə və axsaqqallarımızda, abiçəklərimizdə də Allah hər kəsin canını sağ eləsin. Və əlbəttə ki, dünyasını dəyişmişlər də elə Allahdan qəni-qəni rəhmət diləyirəm. Deyirəm ki, yeni il günündə adətən alışmışıq ki, masamızda şah plovumuz gələcək. Amma yeni il günündə bizim masamızın arxasında axsaqqallarımızdan, abiçəklərimizdən olmayan, elə bir ki, yeni ilin ruzusu bərəkəti də olmur. Siz elə gəlmir, Səməd bəy? O cavanlar danışsın da. Çünki siz neçə ili... O cavanlar danışsın. Deməli, hər bir toyun, hər bir elçəliyin, evin, obanın
yaraşığı aqsaqqaldı, yaraşığı abilçəydi. Harda aqsaqqal abilçəy var, orada mütləq ruzu bərəkət var. Və bir məsəl var deyirlər ki, yeni ili necə qarşıladınsa, bu o deməkdir ki, artıq bir il ərzində ən azı səni müşahidə edəcək. Siz yeni ili necə qarşıladınız, Fatimiçka? Elə bax, mən də o sözlə tam razıyam ki, həmişə də özümə deyirəm ki, bax, evdə istəmirəm keçirdim yeni ili. Və neçə ilərdir ki, elə evdə deyirəm ki, hər il olanda 31-i, nəsə, yəni, belə deyim də, evdəkiləri deyirəm ki, bax, getməliyə harasan. Nə olsa da evdə olmayaq. Və bu illərdə, əlbəttə ki, təbii ki, hər zaman kimi, mən artıq neçə illərdir, ümumiyyətcə, nə şov proqramlarda iştirak edirəm, nə azsa tədbirə 31-i gedirəm, yəni evimdə olmasam da, amma ailəmlə birlikdə bir gözəl məkanların birində yeni il keçirirəm ki, özümə gələn ildə musiqi ilə, rəqs ilə, belə deyim də, şən pozitiv keçsin. Amma bilmirəm, bu il nədəndir? Bu il sosial şəbəkələrdə, çünki hər kəs sosiallaşıb artıq, hər kəs sosial şəbəkələrdədir. Bütün bir çox məşhurlarımız, aparıcılarımız olsun, müğənnilərimiz olsun, tanımış şov biznes əhlimiz olsun ki, çoxsunun biz yeni ili evində keçirdiyini qeyd elədi. Və evdə açılan masalarını gördüm, çox sevindim. Elə bil ki, bundan öncəki illərdə daha çox məkanlara gedirdi, əyləncə məkanlarına gedirdi, rayonlarımızı üst tuturduq. Amma nədənsə bu il çoxsu öz evində ailəsi ilə keçirməyi düşündü. Bəlkə də bu yaxşı bir xüsusiyyətdir. Çünki ailə ilə keçirilən bu deməkdir ki, mehribançılığı, ruzunu, bərəkəti biz paylaşırıq. Orxan, sən bu ili harada qeyd elədin? Bakıda yoxsa Azərbaycan Asıl Dilbər Güşəsində? Evdə tək qeyd elədim. Tək mi? Niyə mən ümumiyyətlə, mən yeni ili heç vaxt sevməmişəm. Ad günü keçirməyi də sevmirəm. Bir dənə bizim bayramlarımızdan Novruz bayramıdır ki, çox hər zaman təmtəraqlı keçirdirik biz evdə. Biz orada, həmin o da bizim yeni ilimizdir. Amma yeni ili mən heç vaxt sevməmişəm. Bəs Dünya Azərbaycan həmrəlik gündə həmrəy olmaq istəmədin heç kəsə? Yox, həmrəlik gündə heç, amma bu yeni ildə, yəni məsəl üçün, bu yeni ilə... Bəlkə sənin yadıva düşmüşdü, tək evdə qalanda filmi var, o balaca oğlan obrazına daxil olmaq istədin. Tək oluram evdə, yəni mən çox vaxt şov proqramlara getmədiyim üçün, yəni evdə oluram ya dostumla, ya tanışımla. Valla yeni il günü Səməd bəy deyəndə ki, kimsə tək qalıb, siz nə yadıma düşür? Həmin dəqiqə o film yadıma düşür ki, o balaca oğlan nə oyunlar açırdı ailəsinin başına. Sən necə ailəmin başına həmin gün bir oyun açıb? Yox, evdəkilər yox idi, rayondaydılar. Onda nə biləcəkdilər ki, sən evdə nə oyunlar çıxarmısan? Həmin filmə bənziyirdi elə mənim. Həmin filmi canlandırırdı mənim. Əsas odur ki, oğrular deyir evə gəlməsinlər. Yəni, əsas odur ki, bax, bundan deyir özümüzü qoruyaq, pis niyyətli insanlardan. Mən danışım, necə mən köhnə ilə yola saldım. Əlbəttə, buyurun. Köhnə il 17 çox uğurlu oldu mənim üçün. Deməli, böyük nəvəmin, birinci nəvəmin 20 yaşı tamam oldu. Həmin gün. 31 dekabr, dekabrın 31-i. Nə gözəl gündə, dünyaya gözəl çox. Deməli, o biri nəvəmin ad günü oldu, 18 yaşı tamam oldu. Lap balaca 7-ci nəvədə 6 ay tamam oldu. Həqiqətən çox uğurlu oldu 2017-də mənə belə gözəlsən mahnısı, evlənirəm mahnısı uğur gətirdi mənə və ən 2018-in astanasında ən uğur gətirən mahnı Elza Seyircahanın Ağ Çiçəyi mahnısı idi. Yəni ki, o ki qaldı 18-i necə qarşıladıq? Mən belə düşünürəm ki, evdə bayramı qarşılamaq Noruz bayramı var. Bizdə milli, deməli, müqəddəs bayramımız var. Onu həqiqətən hər ailə onu evdə qarşılamalıdır. Amma yeni ildə mütləq ailəvi restoranda olmalısın. Yəni, ən əsası şənlənməlisən, biz əvvəl ruhiyyədən uzaq olmalısan, negativ köyünə ilin negativlərini atmalısın. Sən əzizi mənə başıma qoyacaq. Nə barədə? Elə hər barədə. Patişka, tak elə Səməd müəllim bir sağ əlini sənin üzərinə qoyduysa, o zaman səndən də biz rəqs istəyək. Buyurun, gəlsin. Birinci rəqs
bravo. Həqiqətən də bravo. Fatişka deyirəm də, bu qız, bu rəqs edən də adam həvəsə gəlir. Müəllifi kimdir bu rəqsin? Musiqinin müəllifi bizim dostumuz Sadiq Bəşirdir. Aranjman? Aranjmanı super, super. Bilmirəm, amma Sadiq Bəşir çox gözəl bunu nağarayla çox gözəl belə deyim, yaradıb. Amma rəqsin quruluşu da mənim canım, mənim əzizim. Çox uzaqdadır. Amma bəlkə bizə də baxır, Amerikadadır. Mənim müəllimim Fərhad Vəliyev. Artıq Bakıda yoxdur və düşünürəm ki, qayıtma fikir də olmayacaq. New Jersey-yə köçüb, ailəsi ilə birlikdə. Bir aydır ki, mən onsuz da. İnşallah belə düşünmüşəm ki, bundan sonra mənə rəqs lazım olsa, yəni quruluş baxımından. Mən gələ buradan samolyotla gedim uçum onun yanına. Orada rəqsi qursun və gəlin Bakıya. Fatişə, sən bütün mahnıları deyirəm. Bütün rəqslərini, bütün rəqslərini izləyirəm. Rəqslərin ən bir-birindən yaraşıqlı, gözəl, qəşəng. Amma bu rəqs sənə çoxlu uğur gətirir. Bu rəqs əslində Səməd müəllim, yəni tək deyir. Bu rəqsi biz kütləvi qurmuşuq. Kütləvi də şəkildə var. Balaca gül balalarınla bərabər. Yox, böyük balalarımla. Balaca balalarım da var, amma böyüklərlə də. Bir də görürsən, Fasiyanın balaca cücələri çıxır. Onlar hamısına deyir ki, təbəssüm. Bu ceyranların deyir, qoyurlar barmaqlarını. İnşallah. Novruz bayramında mən Allah qoysa Banu rəqs məktəbimin çok güzel bir konsertini keçirmək istəyirəm. İnşallah. Elə balaca gül balalarla birlikdə. İnşallah. Və bir də bir şey deyim ki, istəyirəm bu illəri 20 il. Li bir solo konsertimi təqdim edeyim. 20 il, bəli. Vaxt necə tez getdi, amma doğrudan da yəni artıq 20-lik səhnədəyəm və istəyirəm ki, tamaşaçıları, sevənlərimi, mən bax, bu cür deyərdim ki, əziz dostlarımızı, Səməd müəllim kimi sənətkarlarımızı həmən o gözəl konsertdə bir qonaq şəklində sizləri orada görüm. Söz veririk. Mütləq orada iştirak edin. İnşallah. Deyir, həmsə güclü, maraqlı bir layihə var. Əlbəttə ki, ona dəstək olmaq istəyən bir çox insanlar olacaq. Və nəzərə alsaq ki, bizim şov-biznes əhlimizdə o qədər dəyərli sənətkarlarımız var ki, və hər dəfə deyirəm ki, sənətkarlara deyir, sağlığında dəyər vermək lazımdır. Və dəyər nədən ibarətdir? Əlbəttə siz dəyərli izləyicilərimizin alqışlarından, siz dəyərli izləyicilərimizin sevgisindən asılıdır. Və ona görə də bizim dəyərli sənətkarlarımıza elə sağlığında dəyər verəndə, adətən yadıma salacağım ki, Səməd müəllimi mən neçə yaşından tanıyıram, özünə deyəcəm, güləcək. Hətta mən balaca olanda ailəmlə bərabər Səməd bəyin bağında doğmuşam. Hələ onun o balaca deyir, iti o vaxtlar, hələ indi maşallah sağdır, yoxsa? Vaxta qalar. Yəni, itilimiz idi, istəyirdim bir təbrik eləyim ki, o balaca deyirəm, bağında Səməd müəllimin həmişə ailəsi ilə bərabər elə gözəldir, dostlar yığılırdı, çalırdılar, oxuyurlar da mən onda uşaq idim. Yəni, deyərdim də neçə yaşında, məktəbdə oxuyurdum sərf etməmişsə, 9-cu, 10-cu siniflərdə. Özümə deyirəm ki, insan bu qədər gülməyi, əyləməyi sevər, yəni bu qədər mi insanın həyatında hər şeydir, nəşəlidir və həqiqətən də gördüm ki, insanın həyatında bir problemdə olanda onu deyir, gülüşlə, musiqi ilə, çünki musiqi insanın ruhunun aləmidir, insanın ruhunu hər bir şeydən alır. Ona görə də Fatişka deyir, rəqs eləyəndə, inan deyirəm ki, o hətta əməliyyatdan çıxdığı gün, bilirəm, hər dəfə deyəcəm, qismətə baxır, hansısa bir, nəsə bir problem baş verir, hansısa bir işləri olur, bacıların efirlərini əvəz etməyə gələn zaman, ilk efirdə həmişə Fatih ilə burada rastlaşırıq, birinci dəfə əməliyyatdan yeni çıxmışdı, həkim deyib ona rəqs eləmə, dura bilmədi ki. Bir həftə dura bilmədi ki. Əməliyyatdan çıxmışdım ki, dedilər ki, olmazdı, yəni rəqs eləmək olmaz. Dedim, baş üstə elə gəldim, bura gördüm musiqi, bir dənə tərəkəmə səsləndim burada, dedim, bağışlayın. Həkim? Doktor, bağışlayın, mən rəqs eləməliyəm və həqiqətən də alındı ama. Alındı, çünki musiqi deyirəm də insanın bu ruhunun qidasıdır. Və sağ olsun Səməd müəllim, musiqi ilə dedim, Səməd müəllim, o vaxtlar ki, necə qalıb ez? İtardadır. Oyna gülüm, oyna, oyna faça, oyna, oyna gülüm. Fatiha, mən artıq sübut eləmişəm bütün Azərbaycana, bütün dünyaya. Məni toylara bilirsiniz də, niyə görə dəvət edirlər? Ona görə yox ki, mən yaxşı oxuyanıma. Məni toylara dəvət edirlər, ona görə yox ki, mən yaxşı oxuyanım. Məndən qət-qət yaxşı ifaçılar var, oxuyanlar var, müğənnilər var. Təvazökarlıqdan gəli gəlmir. Ona görə ki, Səməd dedi qutardı. Səməd dedi, vəssalam. Bu il inşallah sağ əlin başı var. İnşallah
deməli layiq olacaqsan. İnşallah. İnşallah. Çox sağ olun. Fatihanı tanımayan olan elə bilərdi ki, qız ərə getmək elə hayındadır. Mən bildiyim qədərlə bu qızı ərə verməyə də istəyirlər. Elçiləri də çıxır. Bu qız yox ki, yox deyirək. Zarafat elədim, deyərək. Nədir? Yox, şükürlər olsun ki, çox gözəl ailəm var. Allah zarafat elədim, hər kəsin canını sağ eləsin. Mənim artıq övlad köçürdən baxdım. İnşallah subaylara qismət olsun. Mən elə hər gün gözəl məclislərdəyim, gözəl, belə deyim də, Azərbaycanımızın adət-ənənəsini yaşadan bir xanımam. Valla mən hər zaman o vağzalını işləndə, hər zaman o xınayaxtı mərasimində analar üçün o gözəl sözlər deyiləndə, gəlinlər üçün o sözlər deyiləndə, mən inan ki, Fira, yəni, elə bilirəm, öz övladımdır da. Səməd mənim, özündən asılı olmaraq. Hətta sənin göz yaşartdığımı da görmüşəm. Yəni, hər zaman bu olur. Bəli. Yəni, bu ürəkdən gəlir və mən arzu edirəm ki, Azərbaycan xalqımıza tək ki, toy vüsad bizim olsun və hər ocaqdan vağzalı səsə səslənsin. İnşallah. Biz mehribana eləyik, biz mehribana eləyik. Xaricdə adətlər var yeni il günündə. İtaliya məsələn, amma adət bilir ki, mütləq və mütləq adət halı olaraq evdə köhnə nə varsa atır. Hətta bu yaxınlarda deyir, eyvana nəyisə atanda fəlakətlər də baş verə bilir. Amma məsələm üçün bu İtaliyan adətidir. Bir çoxları da adətən bir çox adətlərdə olaraq irəli gələrək Londonda deyirlər ki, mütləq olaraq masada şam yanmalıdır. Yəni şam yanmasa bu evin deyir çırağı yanmayacaq. Bəs bizim bu adət-ənənələrimiz, yəni bir çox adət-ənənələri eşitmişik biz. Sizcə bunlardan hansınısa bizdə getmək yerinə düşər, yoxsa yox? Yox, bizə hələ tezdir, deməli, evdəki əşyalarımızı atmaq. Atmağa hələ tezdir. Çünki Avropa çox Avropadır, Amerikadır. Bizdən çox inkişaf ediblər. Dövlətli, varı, imkanlı dövlətlərdir. Onlar həqiqətən ildə bir dəfə, ildə iki dəfə mebel, təzə mebeli tulluyurlar. Tullayırlar, yeni mebil alırlar ki, gözə yenilik olsun. O ki, şama qaldı, mən bilən hər evdə şam... Hər gün şam yanmalıdır. Bilmən, məlumatınız var yoxsa yox, Finlandiyada deyirlər ki, əgər hansısa kişinin xanımına başqa bir bəy tərəfindən ətir hədiyə olunsa, bu o deməkdir ki, evdə kişi yeni il günündə, yəni ilin bütün günü hədiyə ver, problemi yoxdur. Yeni il günündə ətir bəxş etdilər, demək, həmin evin kişisi fərsizdir, adına layiq görülür. Eşitmişdiniz bu barədə? Yəni, həqiqətən də eşitində özümə də qəribə gəldi ki, ilin digər günlərini, aylarını kişi fərsiz sayılmır, amma yeni il günündə demək ki, bəy öz xanımını o qədər dəyərsiz bilir, ki, ona bir dənə ətir hədiyə verməyib və bu ətir xanım digər bir bəydən iş yollaşında məsələm üçün ala bilər, sinif yollaşında ala bilər. Demək ki, həmin ailəni... Biz görəsək, yeni ildə bir xanım var, ona kinder pay veriblər, ona nə olur? Yeni ildə. Bax, çox gözəl bir adət. O bizim adətlərdən deyil. Bu yenidir. O 21-ci əsrin yeni bir adətləridir. Yumurta hədiyə verirlər. Kinder. Yəni, özdə, belə deyim də, yəni, böyük bir, yəni, balaca uşaq deyirdi, yəni, böyük bir qıza. Artıq ailə qurma, ona kinder pay verirlər yeni ildə. Evladı var, yoxsa yox deyil. Yox, subay qızdır. Yeni ilə ailə qurma hazırlaşır. Bəlkə deyirlər, bax, biz eləşmişik, yumurta artımdır da, yəni ən azı, bax, bəlkə də ola bilsin ki, ruzu bərəkəti, bax, bu cür gəlir, bilmək olmaz. Çünki bir məsələ ki, var ki, deyirlər, toyuq birinci yaranıb, yoxsa yumurta, amma elə həqiqətən də bir çoxlar deyir ki, məlumatım yoxdur, mənim məlumatım var və dəqiq sizə deyəcəm. Həmişə və həmişə bunu deyirlər ki, ilk öncə dünyaya deyir, göz açan, əlbəttə ki, yumurta olub. Deyəcəksiniz, niyə? Çünki yumurtanın tərkibində olan amino kislotlar toyuq olandan sonra onda olmur. Deməksə, o fikirdən pay verib ki, yəni artım olsun. Söhbət hədiyələrdən getdi. Mən bilən qadına qarşı kişi nəinki ildə bir dəfə o 8 martda hər saat, hər gün, hər saat, hər dəqiqə, hər saniyə, hər an xanıma qarşı diqqətli olmalıdır. Bravo. Amma bir dənə söz soruşacağım. Bizim aramızda hal-hazırda bir dostumuz var ki, nə vaxt soruşursan ki, Orxan hardadır? Bir çoxları deyir ki, Ukraynadadır. Kiyevdədir. Yəni, yol düşür. Bütün 2017-də bildiyim qədərlə uçuşlar... Davanı qırğını bu salıb da Ukrayna. İndi deyəcəm də söhbət nədir də? Yəni, əslində araşdırmalara görə Ukraynada 5 kişiyə, 5 qadına bir kişi düşür. İndi sən de görüm, səbəb budurmu tez-tez Ukraynaya getməyə, papanın gül balası, yoxsa... Biz nə edəyəm, mən orada
oxuyurdum, universitet orada bitirmişəm. Valla bizim bəylər oraya gedən kim bıraxmırlar xanımlar. Şevçenko universitetini orada bitirmişəm, orada tez-tez gedirdim. Son vaxtlar üçün Moskvaya daha çox gedib gəlirəm, çünki toylarım daha çox olur orada. Məsələn, ayın 6-sı da oradayam, inşallah. Mən Orxan haqqında olar, icazə versin, bir söz söyləyim. Əslində, mən Orxanı tanımayanda, yəni belə deyək, biz artıq qonşuyuq da, hər gün Banuda da, haçan görməyəcəksin, Ukraynada yox. Banuda da. Zavtırıq, yəni... Səhər yemək, abidə, nahara. Hamısı Banu dip stüzyada idi. Maşallah, biləyəm ki, valideynlər var, bişirən, düşürən var. Binanın üstündə yaşayır da, yəni... Evdə yemir, düşür yanma. Mən onu tanımayanda düşünürdüm ki, ay Allah, bu necə özünə razı oğlandı, belə... Buradan, efirdən baxanda tam başqa cür yəni fikirlər vardı. Amma sonra gördüm ki, yox, çox yaxşı bir uşaqdır. Çox, belə deyim, tərbiyəli övladdır. Allah anasına, atasına can sağlığı versin, ailəsinə can sağlığı versin. Və bilirəm ki, onun atasının arzusu, anasının arzusu var ki, tezliklə ona inşallah bir toy eləsinlər, bir gəlin gətirsinlər. İnşallah, baba müəllim, arzularınız çin olsun. Amin, inşallah. Elə xınanı da mən özüm edəcəm, inşallah. İnşallah, inşallah. Ata oldu dostlarım, bəs mənim arzularım, gedim gəncək çağlarım, evlənmək istəyirəm. Ata oldu dostlarım, bəs mənim arzularım, gedim gəncək çağlarım, evlənmək istəyirəm. All the love of yesterday. When you came around, all my walls just broke down. What a treasure I found. Night by night we grew. Nothing that I could do. My heart melted for you. Your love, your love, your love. Sən incələrdən, sən incəsən Güllər içində bir cəsən Bərabərim yox çiçəyim Güllər içində bir cəsən
çeni eşkim kimi der gönçesen incelerden sen incesen güller içinde bir cesen beraberim yok çiçeği güller içinde bir cesen beraberim yok çiçeği ah çiçeği ah çiçeği ah çiçeği çiçeği ah çiçeği ah çiçeği ah çiçeği çiçeği yaz bülbülün ağzı bir bir şekere nazı olsa bir kucak çiçeği ah çiçeği ah çiçeği ah çiçeği çiçeği ah çiçeği ah çiçeği ah çiçeği çiçeği sen ya senden süsen benim sevdiğim gülümsen eyle bil teze gelin sen tacındır duvak çiçeğin eyle bil teze gelin sen tacındır duvak çiçeğin ah çiçeği ah çiçeği ah çiçeği çiçeği ah çiçeği, ah çiçeği, çiçeği. Ah gülümseler yazı, yaz bülbülün ağzı, bir bir şekere nazı olsa bir kucak çiçeği. Yaz bülbülün ağzı bir bir çekere nazı olsa bir kucak çiçeği ah çiçeği ah çiçeği ah çiçeği çiçeği ah çiçeği ah çiçeği ah çiçeği çiçeği ah çiçeği ah çiçeği, ah çiçeği, çiçeği. Ah çiçeği, ah çiçeği, ah çiçeği, çiçeği. Elza Seyitcihan, ah çiçeği. Teşekkür etmek istiyorum Səməd Bey ve həqiqətən de bugünləri bizimle beraber olan bütün değerli izleyicilerimizin bir daha nəzərinə çatdırmaq istəyirəm ki, evinizdə, ailənizdə körpə balalarınız varsa ve bu körpə balalarınız 0-dan 6 yaşa qədərdirsə, onların foto şəkillərini elə bizə isti-isti hər şey daxilə göndərə bilərsiniz ki, əlbəttə bu körpə balalarınızın bizim efirdə foto şəkillərini yayımlanmasını istəyirsinizsə və əlbəttə xüsusilə bu məqamı qeyd etmək istəyirəm ki, bizə göndərilən hər bir foto şəkil mümkün qədər keyfiyyətli olsun. Çünki ən azından sosial şəbəkələrdə çəkdiyiniz foto şəkillərin bir çoxlarında istər istəməz dumanlığı olur, istər istəməz evladınızın gözəl o göyçək simasını daha yaxşı görmək istəyir və xüsusi özəl bir cəhət var ki, onu vurğulayırıq ki, yalnız və yalnız 0-dan 6 yaşa qədər olan körpə balaların şəklini göndərsin. Və sizə bir daha möhtəşəm bir xəbərimiz var. Belə ki, elə indi bu ilin 6-cı günündə, yanvar ayının 6-sında 19.00'da Naxçıvan'da
Qız qaçırma filminin bütün heyətini izləməyə və onlarla salamlaşmağa nə deyirsiniz? Bizim bütün heyət, sevinç bacıları, Fərdə Xudaverdiyev, daha sonra Damlanı sevənlər bilirəm orada çoxdur. Hər kəs yığışın, gözləyin ki, bizim böyük bir heyət, qız qaçırma filmimiz elə gələcək Naxçıvana, Nəqşi Cahandan sizi salamlayacaq. Ayın 6-sı, 19:00-da Nəqşi Cahanda qız qaçırmanı nə deyirsiniz? Gəlsinlər. Eşitmişdim sərbəti. Gəlib gördüm hörmətini Eşitmişdim sərbətini Gəlib gördüm hörmətini Ağlını, qüdrətini Abalamalı güllü Naxçıvanım Şirindir Naxçıvanım Ağlı güllü Naxçıvanım Şirindir Naxçıvanım Bəli, Naxçıvan əhli, yanvar ayının 19:00-da Naxçıvan Gəncliyi Mərkəzində gözləyin bizim əməkdaşları gələcəklər və nəzərinizə çatdırım ki, Azərbaycanda elə artıq bugünkü günə qədər olan məlumata görə artıq izləmə, bizim filmimizi izləyənlərin sayı 50 mini keçib. İnanırsınız, inanmırsınız. O zaman elə sosial şəbəkələrdə daxil olun, əlbəttə ki, Park Sinema kinoteatrlarına və görəcəksiniz ki, artıq biletlərdə yer yoxdur. Çünki hər kəs qız qaçırmanı izləyir. Bu qız qaçırmada nələrdən danışılır, hansı qızı qaçırırlar, sevili yoxsa sevinci. Ümumiyyətlə, bu filmdə Damlanın hansı rolu var? Fərdə nə işə baxır? O zaman bilmək istəyirsinizsə, sizə qısa bir teaserımız var. Verirəm, izləyin, baxın, həvəslənin və gözləyin ki, inşallah. Ayın 6-sı 19:00-da Naxçıvan Gənclik Mərkəzimizdə bütün serialın izləyicilərini və əlbəttə ki, seyircilərini görmək ümidi ilə bizim aksiyorlar artıq Naxçıvana yola düşəcək. Qızı bu qardaşımız üçün qaçıracaq. Açıq inanmıram ki, siz onu qaçırda biləsiniz. Qaçırdı qızı. Hüseyanı qaçırdılar. Bəs siz oradan nə qələsiliyirdiniz maymaqlar? Qız qaçırmaq istəsən xəbər elə. O sən nəslündə qaçırdılacaq. Zəhnə xeyləği yox deyil. Mən yeni giyimimdə qız qaçırmağa hazırlaşıram. Bir az da gec gəlsən, gəlməsəm də olar. Hadi yapalım şu işi. 4-5 maşın bu istiqamətdə radara düşə-düşə gəlir. Biriş! Aycan! Və bunu bəyə çitməliyik. Yarım saat içində bəy hazırdır. Geliyorum! Yəhu! Qız qaçırtma 21 dekabrdan kinoteatrlarda. Öldüm axı mən, vidimə bax. Əziz Naxçıvanlılar, yanvarın 6-sı biz yenidən sizin görüşünüzə tələsirik. Qız qaçırma komandası əmindir ki, siz onları tək qoymayacaqsınız. Sevərək gəlirik və o coşkunu, o sevgini yenə də sizinlə bərabər yaşayacaq. Qız qaçırma komandasında tək sevinç deyil, Fərda bizimlə bərabər olacaq, Damla, Nurlan, Təhməzli və digər qonaqlarımız olacaq. Təbii ki, biz sizi səbirsizliklə gözləyirik. İnanıram ki, unudulmaz bir gün yaşayacaq sizinlə. Amma tək Xəzər komandası deyilsə, bizimlə bərabər təbii ki, evdəkilərə salam verilişi də olacaq. Əziz Naxçıvanlarımız, o üçün biz tək deyil, komandamızla bərabər gəlirik. Sizin görüşünüzə də hazırlıqlı gəlirik. Ona görə unutmuruq, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, yanvar ayın 6-sı 19:00-da Naxçıvan Gəncliyi Mərkəzində hər birinizi salamlayacaq. Bizim dəyərli bütün heyətimiz sizin görüşünüzə gəlir ki, siz də qız qaçırma filmini elə izlənən sıralarında olasınız. Çünki sosial şəbəkələrdə bilirsiniz də bizim bu film elə belə film deyil. Bugünə qədər ondan öncə və ondan sonra çıxan filmlərin sırasında izləmə sayının həqiqətən də rekordlarını qırıb. Çox maraqlıdır. Tamaşaçılarımız da gəlin ki, dibizləsinlər. Söz vermişik ki, ən azı ayın sonuna qədər bir 100 mində baxışımız olacaq. Yəni, İnşallah. Bunu söz vermişik. İnşallah. Çünki bizi izləyən izləyicilərimiz, bizim qızlarımızın və eyni zamanda bizim serialda filmimizdə iştirak edən bütün aktyorlarımızın sevənləri daha çoxdur. Ona görə biz bununla təsdiqləyəcəyik ki, Xəzər ailəmiz hər hansı bir işi ortalığa qoyursa, onu həm üzü açıq alınağı edir, həm də eyni zamanda hər kəs üçün maraqlı edir. Və indi Naxçıvandıq bilmək olmur daha sonra haralara gələcək, kiminlə görüşəcək, ona görə elə izləməyə davam edib. Biz isə elə yeni il günündə, deyirəm, yeniliklərlə boluqsa, yeni ildən sonra 2018-də yeniliklər gələcək, Səməd müəllim? Ağ çiçəyimi? O ki, qaldı ağ çiçəyimə. Bəli.
Allah ruhunu şad eləsin İlhamə xanımın. İlhamə xanımla Elza xanım çox gözəl, yüksək səviyyədə ifa etdilər bu mahnını. Bu Ağçay mahnısı nəinki mənim ailəmin, hətta bütün Azərbaycanın sevimli mahnısı oldu. Düzdür, Faca? Hə. Və mən bilirsiniz də, bir mahnı oxuyanda mütləq o ki, müğənni ilk dəfə onu ifa eləyib, ya bəstəkardan icazə almalısınız. Mən elə Zaqatalaya gəlmişdik biz, Fındıq bayramına. Elə bir yerdə masa arxasında oturmuşduq Elza xanımla. Ondan icazə aldım ki, bu mahnını onlar ifa eləyim. Elza xanım halallıq verdi bu mahnıya. Yəni ki, uşaqlar, necə alındı? Bir əsas məsələ Elza xan varsa sərgüzəşdə də bol olub. Təsadüfən bu dəfə təyyarəyə, ictimai nəqliyyata gecikməyib ki. Çünki bu yaxınlarda deyir, gedən zaman təyyarəyə gecikmiş, səhv etməmiş. Yoxsa ictimai nəqliyyat avtobusa gəlirlə gecikmişdi və aləmi qatmışdı bir-birinə. Bu səfər belə bir məqamlar olmayıb ki. Əsas məsələ ki, olmayıb. Əslində Elza xanımı burdan salamlayırıq və demək istəyirəm ki, Elza xan bu yaxında gözəl övladına, nəvəsinə çox gözəl bir maraqlı ad gün etdi. Necə özü maraqlıdırsa, elə ad gündə həqiqətən də çox maraqlı idi. Mənim niyə görə xoşuma gəldi? Rəngərin tutuquşuları yığmışdı ora. Oy, çox maraqlı idi. Yəni, nə ilə bağlı? Əslində, son zamanlar sənətçi dostlarımız ad gün edəndə elə eyni janrda gedirdi. Yəni, oxuyurlar, rəqs edirlər. Amma burada əsl karnaval aba havası var idi. Uşaqlar üçün maraqlı oyunlar var idi. Mən oğlumla gedmişdim və peşman da olmadım gedməyəm. Əslində, mən hər zaman tək gedirəm, ya qızımla gedərəm. Amma bu dəfə oğlumu apardım. Mənim çox xoşuma gəldi və bir daha təbrik edirəm. Allah saxlasın deyirəm. İnşallah, belə deyək də, necə qızının xınasını mən yaxdımsa, o gün olsun ki, elə nəvəsinin də xınasını mən yaxdım. Şirin, şirindir nəvə, şirindən şirin nəvə, evlatdan da şirindir, şirindən şirin nəvə, şirin, şirindir nəvə, şirindən şirin nəvə, evlatdan da şirindir, şirindən şirin nəvə. Yaxşı qeyd etdim ki, özü necə maraqlıdır. Deməli, məclisi də maraq. Mən gedə bilmədim, mən də dəvət almışdım. Biz o gün toyduyduq, təbrik elədim. İndi də, deməli, kanal vasitəsilə ürəkdən təbrik edirəm. Əlbəttə, biz də təbrik edirik və elə təbrik üçün deyirəm ki, Orxan, bəlkə bir dənə də bir ifa səndən gəlsin. Elə Elza xanımın nəvəsində şərəfinə. Həyatıma xoş gəldim. Aa, elə bax, yerinə düşdüm.
olmasaydın, ellerimi tutmasaydın sen. Neyle yerdin, şükürler olsun hatırladın sen. Ya hayatıma hoş geldin, ne yakşı ki sen sevdim sevgimi. Düşmür adın dilimden, ayrılmasın yüreğimden, yüreğim. Hayatıma hoş geldin, ne yakşı ki sen sevdim sevgimi. Düşmür adın dilimden, ayrılmasın sevdim sevgimi. Düşmür adın dilinden, ayrılmasın yüreğimden, yüreğim. Hayatıma hoş geldin, ne yakşı ki sen sevdim. Zarafat eləməyəcəyib. Ha, belə adamı pərt eləyərlər. Qoyarlar rəqs eləmədiyi mahnını və deyərlər indi oyna. Bir də görsən Fatiha qalıb ki, mən nəyini yəcəm? Baxır ki, bu nə oynamır? Mahnı oxuyacaq sən. Sən hamı şoqdadır ki. Mahnı oxumayan da. Sən oxuyanka deyildin. Rəqqasa idi. Oxuyanka özdə. Oxuyanka idi. Muğanişka, muğanişka. Ona görə də belə bir zarafatları ancaq bizim kolleksiya, xüsusilə də Təbrizin əlinin altından çıxar. Təbriz, hara olsun sənə. Sevirəm sənin belə zarafatlarını. Amma mən bilmək istədim, bu mahnını kim oxuyub? Neynisin, gələk hər şeyi biləsən. Necə ki, bizim robot operatorumuz ömür boyu yuxarıda eləşib, robot arxasında dayanır. İndi isə gəlib kameranın arxasında Mərdan dayanır. Mərdan, səni gördüm, belə təəccübləndim. Robotlarımızda bir problem yoxdur ki, hər şey qaydasındadır, robotlardır. Özləri özlərini idarə eləyə bilir. Onda o zaman sən hazırsansa, Fatişkamızın da rəqsi gəlsin ki, Fatişə də buraları bir dənə vır çatlasın, çal oynasın.
vətəndə yadıma düşdü ki, bəzən olur, toylarda bəyəndiyim bir an olur və adı D-D-D-D səslənsin, həqiqətən də Fatişka alqışa layiqdir. Təşəkkürümüzü bildirmək istəyirik. Bizim dəyərli rəqqasəmizə ki, öz fərqli rəqslərlə daim bizi sevindirir. Amma biz də, dəyərli izləyicilərimiz, sizi sevindirmək istəyirik. Ümumilikdə bütün Azərbaycanı sevindirmək istəyirik. Çünki Bakıda son zamanlarda bu qısa müddət ərzində Xəzər Media Mərkəzinin sizə təqdim etdiyi Qız Qaçırma filmi elə böyük bir səs-küyə səbəb olub ki, biz artıq Naxçıvana yanvar ayın 6-sı 19:00-da Naxçıvan Gəncliyi Mərkəzinə gəlmək istəyirik və siz dəyərli izləyicilərimizi salamlamaq istəyirik. Deyəcəksiniz ki, səbəb nədir? Əlbəttə ki, səbəb qız qaçırmadır. Qız qaçırma heyəti ilə bərabər gəlirik dəyərli Naxçıvanlarımız. Nəqşi Cahanda sizi salamlayırıq. Ona görə də ayın 6-sı, yanvar ayın 6-sı 19:00-da Naxçıvan Gəncliyi Mərkəzində görüşmək ümidi ilə qısa bir teaserimiz də var. İzləyirik daha sonra isə əlbəttə hələ ki, hər şey daxil deyil. Qızı bu qardaşımız üçün qaçıracağıq. Açığı inanmıram ki, siz onu qaçırda biləsiniz. Qaçırdı qızı. Hüseyanı qaçırdılar. Bəs siz orada nə qələtləyirdiniz maymaqlar? Qız qaçırmaq istəsən xəbər elə. O sən nəslündə qaçırdılacaq. Zəhnə xeyləği yox deyil. Mən yeni geyimimdə qız qaçırmağa hazırlaşıram. Bir az da gec gəlsən, gəlməsəm də olar. Hadi yapalım şu işi. 4-5 maşın bu istiqamətdə radarlara düşə-düşə gəlir. Viriş! Aycan. Və bunu bəyə çitməliyik. Yarım saat içində bəy hazırdır. Geliyorum! Yəhu! Qız qaçırtma. 21 dekabrdan kinoteatrlarda. Öldüm axı mən, vidimə bax. Əziz Naxçıvanlılar, yanvarın 6-sı biz yenidən sizin görüşünüzə tələsirik. Qız qaçırma komandası əmindir ki, siz onları tək qoymayacaqsınız. Sevərək gəlirik və o coşkunu, o sevgini yenə də sizinlə bərabər yaşayacaq. Qız qaçırma komandasında tək sevinç deyil, Fərda bizimlə bərabər olacaq, Damla, Nurlan Təhməzli və digər qonaqlarımız olacaq. Təbii ki, biz sizi səbirsizliklə gözləyirik. İnanıram ki, unudulmaz bir gün yaşayacaq sizinlə. Amma tək Xəzər komandası deyiliksə, bizimlə bərabər təbii ki, evdəkilərə salam verilişi də olacaq. Bəlkü Naxçıvanlarımız, o üçün biz tək deyil, komandamızla bərabər gəlirik. Sizin görüşünüzə də hazırlıqlı gəlirik. Dəyərli dostlarımız, sizə bizim dəyərli dostumuz haqqında da ətraflı məlumat verməyin, deyirəm, tam zamanı. Deyəcəksiniz, kimlə danışmaq istəyirsən? Əlbəttə ki, Femina Xəzdəli Qalereyasından hal-hazırda məhz onun mövsümüdür deyib, bu dəqiqə Feminaya qaçmaq ehtiyac yoxdur. Mən sizin yerinizə olsam, elə günü bugündən gedirəm. Bilirsiniz nəyə görə? Çünki qiymətlər çox mükəmməldir bu bir. İkincisi ona görə ki, Feminada olan xəzdərilər hər bir xanımın könlünə oxşayacaq. Və bu arada bəylər simic olmağa dəyməz, əlinizi cibinizə salın. Çünki Feminada xəzdərilər bizim elə özəl xanımlarımızın hər birinin sevincinə səbəb olacaq. Mən nəzərinizə çatdıracağım ki, eyni zamanda Feminada Xəzdəli Qalereyasında tək xəzi sevən xanımlar deyil, eyni zamanda bəylər sizi də sevindirə bilərik, çünki sizin üçün də məhz elə sizin üçün dəri və dublyonka sevən bəylərin də könlünə aça biləcək ləvazimatlarımız və əlbəttə ki, qışı deyir, qışın bu soyuğunda qızına biləcək geyimlərimiz var. Ona görə nə edirik? Femina Xəzdəli Qalereyasına günü bugün gedirik. Ünvana gəldikdə isə nəzərinizə çatdırmaq istəyirəm ki, Femina Xəzdəli Qalereyası hər kəsə məyən olan çox asan bir məkanda yerləşir. Harada? Deməyəcəm, sir saxlayacağım. Çünki Feminanı bilənlər artıq bilirlər hara getməyə dəyər. Digər dəyərli dostumuz da var ki, onun haqqında da sizə ətraflı məlumat vermək istəyirəm. Digər dəyərli dostumuz əlbəttə ki, verilişimizin sponsoru olan Aspol quru inşaat qarışıqlarıdır. Yerli istehsalımız olan Aspol markası adı altında müxtəlif keramik yapışdırıcılar, fasad daşları yapışdırıcıları, aralıq doldurulma məhsulları, izolyasiya məhsulları, rəngli dekorativ suvaqlar və xüsusilə də sement əsaslı və gips əsaslı məhsullar, hovuz üçün keramika yapışdırıcıları, paklovkalar və bu kimi bir çox məhsullar istehsal olunur. Aspol markası Azərbaycanın ən böyük sənaye komplekslərindən biri olan NV Group'un əlbəttə ki, məhsuludur. Həmin məhsulların ən müasir standartlarına cavab verən artıq Aspol keramika yapışdırıcılarında sənin içərisində bonus dəqiqələr də, siz danışıq dəqiqələr də qazana bilərsiniz. Azərbaycan markası olmaqla Aspol sizi bax, bu yeniliklərlə də elə yeni il günlərinin ilk
günlərində də sevindirməyə davam edəcək. Məhsullardan istifadə edərkən həm uğurlu təmir etmiş olacaqsınız, həm də bol-bol danışacaqsınız. Biz isə sağ olsun Azərbaycan xalqı danışmağı çox sevdiyi üçün düşünürəm ki, bu baxımdan da bizim üçün yararlı hədiyyələrdən biri olacaq. Həmin bonus dəqiqələri həmçinin NB qrupun və əlbəttə ki, Karella keramika və xüsusilə də Vavilon keramika yapışdırıcılarında var. Necə deyərlər, danışmaqdan doymayacaqsınız və əlbəttə ki, Aspol markası ən çox sevdiyimiz markalardan da biri olduğuna görə istifadəsi də çox gözəl və yararlıdır. Təşəkkür etmək istəyirəm bizim dəyərli dostumuza və Azərbaycanın əsas brendi olan Aspola. Digər bir dostumuz da var ki, bu da Karacadır. Hər bir xanımın sevdiyi, xüsusilə evində özəlliklə fərqlilik yaratmağı bacaran dəyərli dostumuzdur ki, bu arada nəzərinizə çatdırım ki, yeni ildə Karaca mağazalarında yeni fürsətlər də var. Beləliklə dekabr ayının 10-undan artıq başlayaraq yanvar ayının 10-una kimi, yəni vur tut saysan artıq bir neçə günümüz qaldı ki, 6 gün ərzində yararlanma imkanınız var ki, 100 manat dəyərində alış-veriş edən müştərilərimizə uduşlu lotereya kuponları əldə etmək şansı məhz Karacadadır, Karaca mağazalarındadır. Lotereyada siz əlbəttə ki, süfrənizi bəzəyəcək bir-birinə dəyərli hədiyyələr təqdim olunacaq. Təqdim edilən bütün hədiyyə kuponları uduşludur. Karacanın özəl bir sözü var ki, bu hər dəfə də sevirəm bu sözü demək üçün ki, Karaca paylaşdığında çox şey var. Nə paylaşırsansa paylaşımla da gözəldir. Amma insanlar əlbəttə sevgini paylaşdığı kimi Karacadan da olan özəllər mətbəxdə əlbəttə ki, istifadə etdiyimiz hər bir məhsulu təkcə özü ilə yox, evinə gələn dəyərli qonaqlarla da bərabər süfrə, masa arxasında mütləq olaraq paylaşmalıdırlar. Təşəkkür etmək istəyirəm dəyərli dostumuza və Karaca mağazaları şəbəkəsinə. Növbəti bir dostumuz da var ki, Sevinc bacıları demişkən hər evin bir patronu olduğu kimi bizim də elə studiyamızın bir patronu var ki, o da Patron günə baxan tumlarıdır. Patron günə baxan tumlarının hal-hazırda ən son texnologiya ilə ərsəyə gələn dəniz duzu dadlı, qabığı duzlanmadan ləpənin birbaşa özünün duzlanması ilə hazırlanan 4D Patron tumları artıq keçən ilin son aylarından bütün mağazalarda satışda var. Yerli məhsul sizə Patron şirkəti tərəfindən təqdim olunur. Dadı damağınızdan getməyəcək yeni tumlarımızı marketlərdən ala bilərsiniz. Və eyni zamanda deyirəm ki, bu son vaxtlar böyük bir populyarlıq qazanmış, eyni zamanda qız qaçırma filmində izləyə-izləyə dəniz duzu dadlı patronlarınızı yığırsınız ətrafınıza və çırt-çırt filmin deyir, ən özəl məqamlarını yalnız və yalnız bizim dəyərli dostumuzla bərabər keçirirsiniz. Dostunuz, tanışınız yoxdur, evə çavət etməyə heç kəsin vaxtı yoxdur, amma qız qaçırmanı izləmək gərəkdir. Ona görə sizə dostunuz, yoldaşınız Patron günə baxan tumları olsun. Təşəkkür edirəm dəyərli dostumuza. Növbəti dəyərli dostumuz niyə sarayıdır ki, bütün bizim ailə məclislərimizi, şad günlərimizi biz dəyərli dostumuza etibar edirik. Çünki niyə sarayının özünün bir fərqi də var ki, bu fərq bilirsiniz nədən ibarətdir? Həm musiqi seçimində özəl bir akustikası var, həm mətbəxtdən bizə təqdim olunan o şef aşbazın özəl ləziz təamları ki, var ki, dadan zaman dadı həqiqətən də damağınızdan getməyəcək və xüsusi bir sevdiyim cəhət oradan ibarətdir ki, bizə xidmət edən personal çox yüksək səviyyəli, hazırlanmış, bizim üçün xidmətimizdə dura biləcək özəl bir personalımız var ki, bu personalın da xidmətinə mütləq olaraq yararlanmaq dəyər. Hətta keçən il, ondan öncəki il biz Xəzər media ailəsi ilə bərabər, bütün ailə üzvlərimizlə bərabər yeni ilimizi orada qeyd etmişdik və həqiqətən də həmin o yeni il indiyə qədər bir ildə üstündən keçsə danışılır, çünki xəyallarımızı məsələ orada canlandırmışdıq. Elə sizə də arzu edirəm ki, xəyallarınızda olan toylarınızı yalnız və yalnız şad günlərinizi niyə sarayında mütləq olaraq canlandırasınız. Təşəkkür edirik dəyərli dostumuza. Növbəti dəyərli dostumuz elə mənim də ən çox sevdiyim, çünki bir anayam və bir ananın əlbəttə ki, evladının təhsili hər şeydən öndə və gündəmdə gəlir. Bu baxımdan Kasper uşaq bağçaları bizim ən çox sevdiyimiz və dəyər verə biləcəyimiz, güvənə biləcəyimiz, etibar edə biləcəyimiz özəl uşaq bağçalarımız var ki, təhsil elə beşikdən başlayır. Və Kasper uşaq bağçalarında siz artıq evladlarınızı 2 yaşından etibarən tam istədiyiniz dərslərdə, xüsusilə ingilis dili, rus dili və əlbəttə ki, Azərbaycan dili təmayüllü qruplara qoya bilərsiniz ki, bizim körpə balalarımız artıq dünyanı beşikdən kəşf etməlidir. 5-2 yaşa qədər siz onlara həyatı öyrədirsiniz, 2 yaşdan sonra onları elə Kasper uşaq bağçalarına etibar edin ki, həyatla bağlı, dünya görüşü ilə bağlı hər hansı bir biliyi varsa, qoy onlara peşəkarlar öyrətsin. Çünki peşəkar müəllim seçimi də Kasper uşaq bağçalarında var. Kasper uşaq bağçalarında eyni zamanda ən sevdiyim cəhətlərdən biri də odur ki, uşaqlarımızın hər tərəfli inkişafı üçün fənlər arası əlaqələr və eyni zamanda
zamanda da uşaqlarımızın həm motorik, həm də eyni zamanda metodoloji cəhətdən hər hansı bir biliyin əldə olunmasında istifadə olunan bütün məşğələlərdə evladımızın xüsusilə fərqliliyi düşünür və hər bir uşağa fərdi yanaşılır. Fərdi yanaşma isə hər dəfə olduğu kimi öz bəhrəsini verir. Ona görə təşəkkür etmək istəyirəm bizim dəyərli dostumuz Kasper uşaq bağçalarına və balaca balalarınızı bizim dəyərli dostlarımıza etibar etsəz, əmin olun ki, etibarınızı yanıltmayacaq. Digər dəyərli bir dostumuz da var ki, deyəcəksiniz o kimdir? O elə bizim körpə balalarımızın və eyni zamanda bizim allergiyadan əziyyət çəkən bizi izləyən izləyicilərim üçün ən gərəkli vasitələrdən biridir. Bəli, allergof spreyi. Allergof deyirsiniz. Əgər allergiya of deyirsiniz və deyirsiniz ki, mən bu allergiyadan necə canım qurtara bilə? O zaman deyəcəm ki, əlbəttə gedirsiniz Zeytun Zəfəran və Kanon apteklərinə, allergof spreyini əldə edirsiniz. Bu spreyi əldə etdikdən sonra ətrafınızda olan 30 sm uzaqdan olan bütün yumuşaq vasitələrə, oyuncaqlara, pərdələrə, xalçalara, döşəklərə, sükanda əyləşirsiniz, sükanınızda olan, maşında olan hər hansı bir şeyə mütləq olaraq püskürdürsünüz. Çünki 6 ay müddətində bizim bu spreyimizin əlbəttə ki mikrobları və toz genələrini zərərləşdirmə şansı var ki, siz 6 ay müddətində allergiyaya tamamilə yox deyirsiniz. Və ona görə də dəyərli dostumun bax bu vasitəsi birincisi qiymət baxımından çox münasibdir. İkincisi isə Kanon Zeytun və Zəfəran aptekləri evimizin yaxınlığında hər yerdə var. Ona görə də elə günü bu günə əldə edin və axır ki allergiyaya yox deyin. Çünki allergiyanı sevməyənlər insan özü özünü belə sevməyəcək. Uzaq deyirsiniz və əlbəttə ki sağlam həyata, sağlam nəfəsə dəyərli dostumuzla bərabər davam edirsiniz. Təşəkkür etmək istəyirəm dəyərli dostumuza. Digər bir dəyərli dostumuz da var ki, bu da Eurohome mebel evidir. Eurohome mebel evinin təkcə özəlliyi ilə deyil, eyni zamanda evimizin gözəl və dəbdəbəli görünməsi üçün əlindən gələn bütün mebellər, çeşidlərimiz orada var. Bircə seçim qalır ki, sizin gedib orada öz istədiyiniz çeşidi ailəniz üçün, eviniz üçün nəzərdə tutulmuş çeşidi seçmək. Tanınmış əlbəttə ki brendlərə aid yumuşaq və yataq, qonaq otağı, uşaq otağı, klassik, avantgard, modern üslubda mebellər hər zövqə uyğun, pərdələr, müxtəlif aksesuarlar, geyizlik üçün lazım olan nə varsa bizim dəyərli dostumuzda var. Və əlbəttə ki xüsusi bir cəhəti də var ki, bizim Eurohome mebel evinin birincisi çox rahat bir yerdə yerləşir. Bakı-Sumqayıt yolunun üzərində ekologiya postu ki var. Postu keçən kimi Xırdalan dairəsinə çatmamış görəcəksiniz. Elə yolun sol tərəf, sağ tərəfindədir. Eurohome mebel evini elə Avropanı evinizə qədər gətirə bilən yeganə məkanlardan biridir ki, əlbəttə ki, əldə edirsiniz və istədiyiniz mebeli yeni il qabağı, italyanlar demişkən, köhnələrə atıb artıq yenilərə keçirsiniz. Bu yeniliyi də ki, Eurohome mebel evində əldə edə bilərsiniz. Digər bir dəyərli dostumuz da var ki, bu da bizim ağız dadımızı, tamımızı şip-şirin edə bilən Naçidir. Naçiyə hər bir ailənin, hər bir süfrənin ləziz təmlarına çevrilmə şansı var və eyni zamanda bu yeni il ərəfəsində kiminki evinə qonaq getdiniz, hər hansısa bir dostunuzun məclisinə getmək istədiniz, əli boş getməyin, mütləq olaraq sovqatla gedin. Sovqatdan isə söhbət düşəndə unutmayın ki, sizin Nati kimi dostunuz var. Birincisi, qiymət baxımından hər kəsin cibinə çox uyğundur, münasibdir. İkincisi isə Nati məhsulları bütün marketlərdə var. Ona görə də əziyyət çəkməyəcəksiniz. Deyəcəksiniz, nəyə görə mən Nati almalıyım? O qədər şirniyyat məhsulları var ki, niyə mən müs Nati almalıyım? Çünki Nati bizim yerli məhsulumuzdur. Əsl Azərbaycan brendidir və xüsusilə də Nəqşicahandan, Naxçıvandan elə Bakıya gətirilərək, təkcə Bakıda yox, Azərbaycanın bir çox dilbər güşələrində satışı üçün hər bir şərait var. Təşəkkür etmək istəyirəm bizim dəyərli dostumuz Nati və bir də nəzərinizə çatdıracağam ki, söhbət Naxçıvandan getdisə, unutmursunuz yanvar ayının 6-sı 19:00-da Naxçıvan Gənclik Mərkəzində bizim ailə üzvlərimiz Qız Qaçırma filminin bütün heyəti gələcək və sizə Qız Qaçırma filmini artıq izlənməsi üçün dostlarımızla bərabər şans yaradacaq. Elə dostlarımızın bugün ad günü olanlar da var sırasında. Əlbəttə ki, mən də böyük məmnuniyyətlə hər birini təbrik etmək istəyirəm. Ad günü sırasında olanlardan bizim Murad balamızın bugün ad günüdür və Elmar xüsusilə də atası və əlbəttə ki, bütün ailə üzvləri onu təbrik edir. Biz də bu təbrikə qoşuluruq. Digər bir ad günümüz də var ki, Vüqar qardaşımızın dünənləri ad günü idi və onu bütün dostları təbrik edir. Vüqar, oyanıblar səhər tezdən. Hər bir dostunuz deyir ki, ad gününüz mübarək. Amma digər bir təbrikimiz də var ki, bu təbrik qaynanadan gəlir. Qaynanadan gəlinə gəlir. O qaynana ki, hal-hazırda Kipr-dadır. Və deyir ki, səhəri açmışamsa, mütləq olaraq gəlinimə bir ad günü təbrikini göndərim. Və əlbəttə ki, göndərmək üçün körpü kimi bizi seçdi. Biz də buna görə təşəkkürümüzü bildirmək istəyirik ki, bugün Gülşən xanım öz gəlini Gövhər xanımı təbrik etmək istəyir ki, deyir, böyük qız olsun, gəldiyi qədəmləri necə ruzulu bərəkətli gəlibsə, bu ildən sonra da ruzulu bərəkətli getsin. Çünki bunu qaynana deyirsə, bizə yalnız və yalnız təbriki sizə çatdırmaq imkanı qalır. Elə deyilmi dostlar? Qadasın alın gəlinimi, dolaşına dönüm gəlinimi.
Təşəkkür edirəm Cahan qrupuna. Bugün bizimlə bərabər idi. Mənim də öz təşəkkürlərim var ki, bu da saçma və vizajıma görə in-studiyaya xüsusi təşəkkürümü bildirəcəm ki, bu günləri saçım üzərində usta Hüseyin çalışdı. Ustama dərin təşəkkür edərək vizajıma görə isə xüsusilə Zeynəbə təşəkkür edəcəm. Və hər dəfə bunu deyirəm ki, ulduzların görüşəcəyi yeganə bir məkan varsa, o da in-studiyadır. In-studiyaya gəldim, bütün Bakımızın ulduzlarını, Azərbaycanımızın ulduzlarını orada görə bilərsiniz. Çünki hər kəs öz imicində, öz xarici görünüşünü dəyişiklik etmək istəyir. Bu baxımdan isə in-studiya artıq adını qoymuş və uzun illərdir peşəkar ustalarla bərabər çalışan yeganə studiyalardan biridir. Təşəkkür edirəm dəyərli dostlarıma. Geyinmə gəlincə isə elə ayaqqabıdan tutmuş geyinmə qədər dəyərli dostum Las Vegas mağazasına təşəkkür edirəm. Deyəcəksiniz ki, geyinirsən xeyr, mən təkcə oradan geyinmirəm. Mən hər geyindiyim geyimi özümə saxlayıram və geri qaytarmıram. Buna görə də dəyərli Las Vegas-a xüsusi təşəkkürümü bildirmək istəyirəm. Çünki nə geyinirəmsə bəyənirəm, bəyəndiklərimi də dostlarımız sağ olsun mənə nəsirgəmədiyi üçün xüsusilə dərin təşəkkürümü bildirirəm. Harada elə bir mağaza var ki, yeni il qabağı sizə möhtəşəm indirimlər edir. Heç yerdə, yalnız və yalnız Las Vegas'da. Təşəkkür edirəm dostlarıma. Bəli. Qabiyyatdan çıxartdınız. Darıxdınız sizin üçün, əyləşdim. Mən saç düzümə görə gözəl. Sən təşəkkür eləmir, sən inşallah öz şəxsi verilişin olunda təşəkkür eləyərsən, əzizim. Hal-hazırda Xəzər ailəmizdə bizdə... Təşəkkür eləməliyəm, mütləq, mütləq. Banlı VIP studiyasında. Dino də səhər yeməyinə gəlir oraya bir təşəkkür. Axıra kimi qulaq asda bir ağzıma çıxsın söz. De. Əliyə təşəkkür eləyirəm, Fatimə xanıma təşəkkür eləyirəm. Bütün müğənnilərimiz, sənət yoldaşlarımız, ulduzlarımız hər zaman oradadır. Hər zaman da orada olsunlar. Çox sağ ol Fatiha, təşəkkür eləyirəm. Mən sənə bir dənə söz deyim, yəni biləsən də Fatiçka, inan yeməyə görə deyir. Vallahi də bilə, kişilərin deyir sevgisi, məhəbbəti. Orada yeməyimizi də yesək pulum verdik. Yəni orada təzə bir yer açılıb qıraqda, bəli, şirniyyat yer açılıb. Fatiçka, sizdə yeməyə ödəməyəndirsə, bizim studiyamızı isə hər bir bəziyən, yeməyimizi düşünən, hər bir təşkilatımızı edən bir happy şirkəti hər şey bizə təmənnasız edir. Ona görə də dostlarıma təşəkkür borcum var ki, onlara da əlbəttə ki edəcəm. Təşəkkür edirəm bir happy və siz də dəyərli xanımlarımız və bəylərim. Evinizdə bax bu yeni il bu havası yaratmaq istəyirsiniz. Özəlliyi yaratmaq çünki yanvar ayının 13-nə qədər vaxtınız var. Təkcə evinizdə yox. Ailə məclislərinizi mütləq olaraq bizim dəyərli şirkətimizə bir happy etibar edin ki, biz də əlbəttə ki istədiyimiz hər bir məqamda özümüzü düşünək. Amma bizim Cahanın da bir təşəkkür borcu var. Bəli, sizin bu dəfəki yeni geyimləriniz hardan gəldi dostlar? Gözümdən yayınmayıb ha. Biz hər gün, hər bir zaman bizi fərqli-fərqli geyindirdiyinə görə Laçın Ticarət Mərkəzinin 2-ci mərtəbəsində yerləşən Brend Karizma Dükanı və Ülviyyə xanıma və onun kollektivinə dərin minnətdarlığımızı bildiririk. Bu arada deyirəm pis deyil, xoşuma da gəldi cibinizdə olanlar, rəngini də çox bəyəndim. Sabaha da indi bir sənə bir şey düşünərik, Laçın Ticarət Mərkəzi ilə düşünərik ki, rəngimiz də sizinlə eyni gəlsin. Niyə də yox. Ona görə də bu gün həqiqətən də özəl bir günüdür. Sizə təşəkkür etmək istəyirəm. Respublikamızın xalq artisti Səməd Səməd Bizim gözəl rəqqasəmiz, Fatiçkamıza, Fatiməmizə və əlbəttə ki, bizim elə səhnəmizin gənc müğənnilərinə və eyni zamanda özünün xarizması ilə seçilən Orxan Babazadəyə xüsusi təşəkkürümü bildirəcəm. Sizi isə nəzərinizə çatdıracağam ki, deyirik ki, yeni ildə bizə paxıllıq edənlər çoxdur. Deyirəm, aman aman, nifrət etməyin elə insanlara. Əksinə sevinin ki, demək ki, siz onlardan yaxşı olduğunuzu onlar artıq boyunlarına alır. Bugünlük bu qədər deyirik, sonda isə sözü Respublikamızın xalq artisti Səməd Səmədova veririk. Buyurun, Səməd. Bizdə şənlik var, yığılıblar, qonaqlar. Bugün bizdə şənlik var, yığılıblar, qonaqlar. Açılıb süfrələr, düzülüb töhfələr, gəlin, gəlin. Bugün bizə çal, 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 dar kaman bir hava çal, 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 çal. Bir oynaq şən hava çal, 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 çal. Oynasın qaynanalar çal, çal, çal. Oynasın qaynatalar çal, çal, çal. Qoy oğlan qız oynasın çal, çal, çal. Bütün məclis oynasın. Tongalla
yanır elvan çırağlar. Alovlanır tongallar, yanır elvan çırağlar. Bucalar gül çiçek, ne dilli ne geçek, gelin geri bugün bize. Çal çal çal, tar keman bir hava çal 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 çal. Bir oynar şen hava çal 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 çal. Oynasın kaynanalar çal çal çal. Oynasın kaynatalar çal çal çal. Koy olan kız oynasın çal çal. Bütün meclis oynasın. Çal çal, bütün meclis oynasın.